Başım kırardı ne? Peki lan et. Sıvokar. Tonunuz mu? Kim ha? Ben de tersilendim. Dedim ki könlün ben, könlünü fakat sızlı bağ de. Kıram, gerçek kançılık soğuk bozumu siz için ben hem şık pireleyim ben. Şundan mı? Kıram ben de sıkan siyaz. Okay, everyone, open your books 36. The class we're going to learn today is vacation. How is the weather in Urumqi? Yasya! Ha? Nimba kolonda? İşte ne? Tıra kolonda. Kolonda nimba? İşte ne? Çıkıra kolonda. Nimda meynat kolba? Beşe çıkmalıma sen? Ya, muşunday meynat oldun kan tatlı etsin hepten. İşkandak gep yok sana. Nasıl lan? Raz? Mene. Gele. Selamun aleyküm aka. Yakşı mı? Yakşı getirelim size. Yok hareket anlaşma. Bizim yakşı. Şu bize ağaçtırmış kaptı gine sana.
Mən məşə pləyət duğan basan, bək... Aka? Aka? Afqam, ən müşqəsən, müşqəsən. Şilatam sən? Öy kemə sop kətən cümə, qanlaşmı dəbə qılqan. Qara, akanı bizəm, məşə bişə künçüb qalqan, pləyət duğan basan, vaqa qara, bək obdan şuğan bulat de. Əy! Əy! Assalamu alaikum, amma qana olan, yaxşı mı? Əvildi ətəşlə, əbizun ölkələm ətəşlə. Bir ətin damağın çalı barayın olaqa. Əmə aqıl, aqıl. Şu, sən bizə bir haçdım şıqab, yardım qan basan ol deyəmən, pləyət duğan basan, boş pat arda qaytır etsin deyəmən, üsib bu qoş. Amma! Qiyvətdi ma? Qiyvətdi! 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 Bula xeyl buraq ki izləməydi biz ne? Əndi tüqqalarımız bizi xeyli vaxt ki izləməsə. Biz mi izləməyməyəz? Qan bu qapat nə qatırdı? Qəsəyə bulmuqdur da? Nə ağlıca bu qədiniz var? İlimə boldu. Yəcək yoxdur. Bu qaçan qaçı arkadaşlar bulmaz ya bu nəyət nəyəm gəncək bulu? Çatışqı prəmdək ya. Qovulmaq səni. Hey rəbbət. Hı-hı. Hey, mən qırağın. Mən qırağın. Həni mən buna hə? Məndə birə öz görüş balıqını hiss qıldınız mı? Mə, hiss qıldım. Qandaq? Mən siz desəm balıq? Siz? Deməm siz də, səmir siz yenə edəm. Ya? Ən istiyorum. Eləqə, sən? Hə, daha yenə. Görüşün azıqı kütübdü, minin köpüyü kütübdü, yen daha yenə. Ya, nə qəqim bunun qa? Ən istiyorum, tırağın kütünəmə. Ya, şu sev, şıp bana ne? Trans yaz. Uyu vaktimiz başlandı. Filmimizin körütkan salonu bir rakamını. Ya ki, salonun tüven kısmındaki yöd uyuyamın diye kanlış katını biz şarkılıp, tılla der ki mukabatlık uyunu katmışım. Telefonunuz şarkı şarkılık mukabatlık erişerleysiz. Herkesin mi? Mukabatlık mı şarkı?